Əzizlərimiz, Gəncə şəhər Abbas Səhət adına xəstəxananın cərrahiyyə şöbəsinin müdirəsi Nazilə doktorun xəstə baxıcısının xəstənin yanına qalmasına imkan verməməyinin səbəbi aşkarlandı. Buyurun, buyurun. Xəstə yatacaqları bu vəziyyətdədir. Matras adlandırılan hissələrdən ibarət və bunlar da dəmir hissəciklərdən. Hətta üstündə bir dənə bu, buyurun, baxın, bir dənə nazik budur. Matras deyilən bir şey yoxdur. Xəstələr uzandıqda sanki dəmir reşotkanın üstündə uzanmışlar. Buyurun, diqqətlə baxın, hər bir reşotka ayrı ağırlıqda görsənilir. Görəsən, Gəncə səhiyyəsini ağlar günə qoyub, Gəncə cəmatını pis vəziyyətdə digər rayonlara, digər xəstəxanalara, digər şəhərlərə üz tutmaqda, şəhərlərin xəstəxanalarına üz tutmaqda səbəb nədir? Nazim doktor, fikrin nədir? İşçilərindən tələb eləyə bilmirsən, təbibdən elə, təbibdən tələb eləyə bilmirsən, işçilərinə xahiş elə, yalvar. Bəsdirin, bu milləti əzməyin, bu milləti tapdalamayın, milləti hakimiyyətə qarşı qışqırtmayın. Bu günlərimə bu çarpayda şəhid anası, şəhid bacısı, şəhid evladı və yaxud da ki, şəhid atası, şəhid qardaşı, qazilərimiz yata bilər. Bu günlərimə onlar, qazilərimiz o boyda torpaqlarımızda öz canlarını fəda elədilər. Dağlarda, daşlarda, torpaqlarda yataraq bu günlərimə hansısa bir qazi gəlib xəstəxanada, devlətin xəstəxanasında rahat çarpayda yata bilmirsə, bu günlərimə Nazim doktor, siz nədən danışa bilərsiniz? Nədən danışa bilərsən, Nazilə doktor? Nazilə doktor, sən vətəndaşlarla, dövlət qanunu ilə yox, kriminal qanunlarla danışmaq üçün o boyda gücü hardan alırsan, o səlahiyyəti sənə kim verir? Sən bir xanımsan, sən bir ziyalısan, sən bir Hipokrat and içmiş bir həkimsən. Ulu öndərimiz deməli, həkimin ax xələti ləşə götürməz, amma sizin vicdanınız çirkablarla doludur, Nazilə xanım. Siz bir tanımadığınız gənc bir xanıma o ifadələri işlədərkən siz utanmadınızmı? Dava ya, sara gedirsən, getdi. İstəyirsən prokurorluğa de, qorxmuram heç kimlə, nə istəyirsən elə. Sən özünü o qədər mi arxiyyəsən?